O hakimiyyətin artisti var, maşında ki, bu deyir, podvaldakılar mənim əskərim ola bilməz. Bax, biz hamımız Azərbaycan əskəri olmuşuq. Hamımız da kümədə, daxmada böyümüşük. Azərbaycanda gedib qulluq eləmişik. Sənin oğlun harda qulluq eləyib? Ağ krasovka, ağ şalvar geyinib, harda qulluq eləyib? Bizim kimi cəngavərlər bu gün də vətəni sevirik. Vətəni istəyirik. Sənin kimi kukla oynatmırıq. Biz istəmirik xalq artisti biz nə edirik? Nəyimizə lazımdır xalq artisti? Nəyimizə lazımdır müğənni? Bizə qəhrəmanlar lazımdır, igidlər lazımdır, generallar lazımdır. Nəyimizə lazımdır kukla oynadan xalq artisti? Bizə artistlər lazımdır. İnsanları təhqir eləmirin. Bizim gül kimi əskərlərimiz var, döyüşkən oğullarımız var. Niyə təhqir edirsiniz? Podvalda yaşayan insan değil mi? Bu hakimiyyət onlara ev versin, onlar da podval.